Cənazə yuyan bir bacım söyləyir. Cənazəni yuyuram. Övladları, qızları çevirməyə, qaldırmağa, yaxın gəlmək istəmirlər. Bəziləri diskinir, bəziləri isə qorxurlar. Səbəb hər nə olur olsun, böyütdüyün övladın sənə yaxın gəlmək istəmir. Çünki siz övladınızın tərbiyəsi ilə məşğul olmadınız. Siz smartfon verdiniz. Tərbiyəsini də internet və sosial şəbəkələr verdi. Çünki siz özünüz də çox məşğul idiniz. Siz övladlarınıza diqqət etmirdiniz. Sizin də gününüz Instagramla başlayırdı. Siz də telefondan, internetdən asılı hala gəlmişdiniz. Sonra övladınız da sizə diqqət göstərməyəcək. Siz də ona diqqət yox, telefon vermişdiniz, internet vermişdiniz. İnternet sayəsində övladınız istər qız olsun, istər oğlan, elə bir insana çevrilir ki, siz deyirsiniz, mən onu tanıya bilmirəm. Ancaq bunun tək səbəbkarı sizsiniz və sizin diqqətsizliyinizdir. Düşünün bu haqqda, əziz Badeva qardaşlar. Siz necə olsanız, övladlarınız da elə olacaq. Nə görsələr, onu da götürəcəklər. Namazı cümədən cüməyə qılmayın. Məscidə cümədən cüməyə getməyin. Bir ətrafınıza baxın. Görün dünyada nələr baş verir. Hər gün bir zibil baş verir. Bunlar hamısı qiyamət əlamətləridir. Xahiş edirəm bu barədə düşünün. Həyatınıza çəki düzən verin. Deyirlər, sabah namaz qılacaq. Ağrı sizə sabahkı günü zəmanət verən kimdir? Bu sualı özünüzə verin. Burada yatanların heç biri bura bu qədər tez gələcəyini düşünmürdü. Ora baxın. O balaca qəbir bir körpə uşağın qəbiridir. Onun da valideynləri onun bura bu qədər tez gələcəyini düşünmürdülər. Bu da o deməkdir ki, ölüm bizə yaşımızdan aslı olmayaraq hər birimizə heç gözləmədiyimiz bir anda gələcəkdir. Hələ ki gecdir. Tövbe edin. Əlbəttə ki, biz ideal deyilik. Hər birimizin günahları var. Lakin biz hələ də bu dünyadayıqsa, siz bu videoya baxırsınızsa, demək ki, sizin hələ də bir zamanınız, bir şansınız vardır. Hələ ki gec deyil, tövbə edin. Allahdan bağışlanma diləyin. Bütün gözəl isimlər Allah'a məxsusdur.